Axırıncı bəhsimiz. Əhl-i sünnə alimləri ki, etiraf edirlər, Quran-ı Kərimdən məhz çıxır. Quran məhz deyir. İndi buna cavab verməlidir Qurana. Hədislərin özünü deyiblər ki, hədislər Quran qabağında dura bilməz. Necəsə etiraf edib, adlarını çəkdim. Bəs Quranın bu ayəsinə nə cavab veriblər, özlərini nə dəlillə gətiriblər? Mən bir deyirəm. Bir, bəzi deyib ki, ayə biraz mübhəmdir, qaranlıqdır, aşkar deyil biçim. Ona görə biz belə hesab edirik ki, Allah ki deyib məhz çəkin, məhz çəkməzi biz yumaq mənasında götürürük. Allahu Akbar. Bəli. Məhz çəkməyin mənası nə edilir? Yumaq. Deyirik, qardaş, gedin qrammatika kitablarına, lüğət kitablarına baxın. Yumaq, səbbülma, suyu tökməklə olur. Amma məhz əli bir şeyin üstündə tərpədməklə olur. Gedin lüğətə baxın. Necə yəni bu ona da şamil olur, buna da şamil olur? Allah deyir, elə məhz deyib ha, elə yumağı deyirdi. Məshi yumaq mənasında götürmək biraz qaranlıqdır. 2. Lüğət elmində bir kəlmə müştərəkdirsə, deyirsiniz ki, bəzən yumağa məhz deyilir. İndi onlar belə deyirlər də. Bəzən məhz çəkməyə də yumaq deyilir. Azərbaycanca sizə bir misal deyim, oxşatmaq üçün. Alma. Alma bir var yeməli meyvə, bir də var alma. Yəni əlvə götürmə. Biz hardan bilirik bunu? Deyirik, baxırıq mətnə. Mətnin özündə bir işarə, qərinə, bir yaxınlaşdırıcı bir mövzu varsa, biz gedib uzaq məna etməməliyik. Burada məshin mənası çox aşkardır. Nəyə əsasən? Allah deyir, məhz çəkin əvvəl hara? Başınıza. Düz onun yanında nə deyib? Ayaqlarınıza. Deməli, ayaq ki, başın yanında qərar tutub, ən yaxın məhz mənasını nə görə məna eləyək? Məhz məna eləyək də. Da yumaq məna eləməyək. Uzaq məna yozmayaq. Mən baxıram cümləyə. Burada görürəm ki, yemək kəlməsi gəlibsə, yemək kəlməsində alma nə gedir? Meyvə gedir. Burada da məhz kəlməsinin özü yumaq mənasında götürmək çox uzaqdır. Necə ki, əhl-i sünnə alimləri deyiblər ki, bu nə bəziləri, bu nəzər ki, dillərə məhsi ilə yumaq yerinə götürək. 1. Umdətül Qari Eyni 2-ci cild 239 səhifə deyib, fihi nəzər. Mən bu barədə fikrim var. Qəbul etmirəm. Etirazım var. Əs-Savi Aləl-Beydavi təfsiri Beyzavi var, onun özünə bir haşədir. 1-ci cild 270 səhifə deyib, və huvə bə'id. Bu fikir ki var, məshi yumaq mənasında götürək, çox uzaq fikirdir. Əhl-i-Sünnə alim özü deyir. 3. Əl-Minar təfsiri. Bu ayənin haqqında baxasınız. Huvə təkəllüfü zahir. Deyir, bu özünə əziyyətə salmaydı. Düz deyir də. Özümüzə əziyyətə salaq ki, nə eləyək? Məsinə məna eləyək, yumaq məna eləyək. Keçək üstündən. 2. Zəməxşəri Əl-Kəşşaf təfsirində deyir ki, ayağı yumaq lazımdır. Sadəcə ayağı niyə Allah Teala yumaq gətirdi, amma məhsdə orada gətirmədi? Çünki Allah istədi israfın qabağını alsın. Adam əllərin yanından sonra israf olunmasın deyə qabağı yeyilən məshi dedi, məhsdən sonra ayağı dedi ki, yəni bizdən israf eləmə ya. Cavabımız bunda budur ki, Quranın zahiri bu deyil. Sən sözünü götürək, Quranın sözünü götürək. Quran buna bizə bunu demir. İkincisi, məgər əlləri yanında israf ola bilməz? Düzdür. Sabah onda biri götürər, deyək ki, mənə bax, elə mən israf eləmdən başını da yuyar. Deyək, başımı elə burasını yuyuram, sonra qurularam da. Nə var ki? Əllərdə də bu israf ola bilər. O cümlədən əhl-i sünnə alimləri ona cavab verirlər neçəsi ki, bu fikir düzgün deyil, bu dəhşətdir, sən istəyirsən, burada yumağı ispat eləyəsən, deyirsən ki, Allah israf olmasın deyə başa məhz çəkməyi saldıqlarının arasına. Fasilə nədir? Burada məhz yox, yumaqdır. Sadəcə israf olunmasın, suyun israf olunmağı. Əhl-i sünnə alimləri bunu qəbul edir. Biraz fəlsəfə, özündən fəlsəfə uydurmağa oxşur. 4. Deyir, ayağı yumaq asandır. Məhz çəkməyi çətindir. Amma başı niyə dedi yumuyun? Çünki başı yumaq biraz çətindir. Adam görə əyləyə dəlil, sübut heç bir kitabda yoxdur. 5. Ayaq tərləyir. Çirkin olur. İnsanda adətən batan, çirkin olan üzvdür. Onu yusaq daha yaxşıdır. Cavab budur. Şəxsi məsləhətlərimizi Allahın kitabına qatmayaq. İkincisi, ayağın tərləyib, çirkindir, biz də deyirik. Ayaqları yu, qurut, sonra məhz çək. Yox da məhz çək,
sonra yüklə. Biz də deyirik, məscidə gələn soğan yeməkdir. Sonra bəzi şeylər ki, iyi verir, məsciddə qoy cəmiyyət əziyyət olmasın. Məscid Allahın evidir, görə təmiz gələk bura bazardığımız qədər. Deyə ağalarımız yuyun da. Niyə özümüzü çətinliyə salırıq? Son, İbn-i Teymiyyə deyir ki, biz baxırıq, deyir bir, etiraf edir. Sonra ki, sələf belə deyib. Sələf nədir? Bizdən keçmişdə olan alimlər. Biz də deyirik ki, var, İslam elmində sələf söhbəti yoxdur. Biz tabi Allahın kitabına, bir də Peyğəmbərimiz buyurub özü, məndən sonra Quran və mənim əhl-i beytim. Kimsə əhl-i beyti qəbul etmirsə, gərək Qurana tabi olsun. Heç olmasa Quran qəbul. Sələf keçmişdə filan kəs belə deyib. Bəs sələf də var ayağın məhz çəkib. Necə ki, Fəxr Razi, bax, burada nəql elədi bir-bir onların adların, Əkrəmə və başqaları ki, sələfdədirlər. Onlar özləri ayaqlarına məhz çəkiblər. Keçmişdə olan alimlərimiz belə eləyib, biz də belə eləyək. Bu məntiq düzgün məntiq deyil.